Bismillahirrahmanirrahim. Allah Resulü sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, qiyamət günü uca Allah 7 qism insanı öz kölgəsində kölgələndirəcəkdir və həmin gün onun kölgəsindən savayı heç bir kölgə olmayacaqdır. Ədalətli hökümdar, Allaha ibadət etməklə boya başa çatan gənc, Allahı təklikdə xatırlayan və Allah qorxusundan gözləri dolan kəs, qəlbləri məscidlərə bağlı olan adam, sol əlinin, sağ əlin nə qədər sədəqə verdiyini bilməyəcək qədər gizli sədəqə verən kimsə, Allah üçün bir-birini sevən kəs və gözəl bir qadın yaxınlıq etməyə dəvət etdikdə, mən Allahdan qorxuram deyərək ondan üz döndərən kişi. Əbu Bakr Sıddiq radiyallahu anhu deyir ki, xəsisin, yəni paxıl adamın, pulunu Allah yolunda xərcləməyənin, aqibəti 7 cür olur. Ya o öldükdən sonra onun topladığı mal dövlət Allah üçün deyil, başqa şeylərə sərf olunur, ya Allah ona elə bir zalım hökümdar müsəllət edir ki, onun özünü alçaldıb malını əlindən alır, ya şəhvətlərinə uyub malını məhv edir, ya qeyri-münasib bir yerdən imarət tikdirir və malını hədər verir, ya dünya fəlakətlərindən biri, oğurluq, yanğın və ya suda batmaq onun başına gəlir, ya çarəsi tapılmaz bir xəstəliyə düçar olur və mal dövlətini onun müalicəsinə sərf edir və ya onu bir yerdə bastırıb yerini unudur. Ömər bin Xattab radiyallahu anhu deyir ki, çox gülənin üzündəki heybət azalar. İnsanları lağa qoyanı lağa qoyarlar. Bir şeyi çox edən onunla tanınar. Çox danışanın səhvi çox olar. Səhvi çox olanın həyası az olar. Həyası az olanın təqvası azalar və təqvası azalanın qəlbi ölər. Osman bin Affan radiyallahu anhu uca Allahın onun altında xəzinə var idi və onların valideynləri də əməli salih şəxslər idi ayəsi haqqında demişdir ki, həmin xəzinə üzərində 7 sətir söz yazılmış qızıl bir lövhə var idi. Həmin sözlər bunlardır. Ölümün baş verəcəyini bilərək gülən adama təəccüb edirəm. Dünya həyatının müvəqqəti olduğunu bilərək onun üçün çalışan adama təəccüblənirəm. Hər şeyin qədərlə bağlı olduğunu bilərək nəyinsə itməsinə kədər keçirən şəxsə təəccüblənirəm. Hesabın olacağını bilərək mal dövlət toplayan şəxsə təəccüblənirəm. Cəhənnəm odunun mövcudluğunu bilərək günah işlər görən şəxsə təəccüb edirəm. Allahı yəqinliklə tanıyaraq başqasını xatırlayan şəxsə təəccüb edirəm. Cənnəti yəqinliklə tanıyaraq dünyada istirahət edən şəxsə təəccüb edirəm. Ha belə şeytanın düşmən olduğunu bilərək ona itaət edən şəxsə təəccüb edirəm. Ali bin Abu Talib radiyallahu anhudan soruşurlar ki, səmadan daha ağır, yerdən daha geniş, dənizdən daha zəngin, daşdan daha sərt, cəhənnəmdən daha isti, cəhənnəm soyuğu zəmhərirdən daha soyuq və zəhərdən daha acı nə var? O dedi, günahsız kəsləri ittiham etmək səmadan daha ağır. Haqq yerdən daha geniş, qənaətçil qəlb dənizdən daha zəngin, ikiyüzlü qəlb daşdan daha sərt, zülümkar hökümdar cəhənnəm odundan daha isti, alçaq insanlara möhtac olmaq cəhənnəmdəki zəmhəririn soyuğundan daha soyuq, səbir zəhərdən də acıdır və ya söz gəzdirmək zəhərdən də acıdır. Həmçinin hədislərin birində gəlir ki, Peyğəmbər s.ə.v belə buyurub, dünya evi olmayanın evi, malı olmayanın malıdır. Ağlı olmayan kəslər onu yığar, anlamayanlar onun şəhvətlərinə qurşanar,
elmi olmayanlar ona görə cəzalandırılar, ağlı olmayanlar ona görə həsəd aparar və yəqinliyi olmayanlar ona səy göstərərlər. Cabir ibn Abdullah el-Ensari radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Cəbrail qonşu haqqında mənə o qədər nəsihət etdi ki, onun varis olacağını belə düşündüm. Qadınlar haqqında o qədər nəsihət etdi ki, onları boşamağın haram olacağını düşündüm. Kölələr barəsində mənə o qədər nəsihət etdi ki, onların nə vaxtsa azad olacaqlarını düşündüm. Misvak barəsində o qədər nəsihət etdi ki, onun fərz olduğunu düşündüm. Cemaat namazı barəsində o qədər nəsihət etdi ki, cemaat olmadan namazın qəbul olunmadığını düşündüm. Gecə namazı barəsində o qədər nəsihət etdi ki, gecə vaxtı yatmağın qadağan olduğunu düşündüm. Ha belə Allahı zikr etmək barədə o qədər nəsihət verdi ki, zikirdən savayı hər bir sözün faydasız olduğunu düşündüm. Həmçinin buyurur ki, 7 qism insana qiyamət günü Allah nəzər salmaz, onları tərifləməz və onları cəhənnəmə daxil edər. Lut qövmünün etdiyini edən və edilən, istimna edən, heyvanlarla yaxınlıq edən, qadınla arxadan yaxınlıq edən, qadınla qızını birlikdə alan, qonşusunun qadını ilə zina edən, qonşusunu lənət edən dərəcəyə çatdıraraq ona əziyyət verən. Həmçinin rəvayət olunur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah yolunda öləndən başqa şəhidlər 7 növdür. Qarın yatalağından ölən, suda boğulub ölən, ağciyər iltihabından ölən, vəbadan ölən, yanğından ölən, dağıntı altında qalaraq ölən və doğuşdan ölən qadın şəhiddir. Abdullah bin Abbas radiyallahu anhumərədən rəvayət olunur ki, ağıllı olan kəs gərək 7 şeyi 7 şeydən ayrıb üstün tutsun. Kasıblığı varlılıqdan, zəlilliyi zənginlikdən, təvazökarlığı təkəbbürlükdən, acılığı toxuluqdan, kədəri sevincdən, aşağılığı yuxarılıqdan və ölümü həyatdan üstün tutsun.